Salam uşaqlar, hər vaxtınız xeyir. Bu günləri OTK 9-cu sinif sınaq 1 izah edəcəyik. Deməli, yoldaşlar, birinci sualda gördüyünüz kimi, hər birində 31-ci sualda. Hər birində 11,3 var. Çıxardırıq mötərizə xaricinə. 7,2 üzərinə gəlsin 2,8. O da bərabərdir. 11,3 vuraq. Nəticə 113 edir. Doğru cavab B variantı. Sonra gələk bura uşaqlar. 32-ci sualda deyilir ki, 1 kiloqram 1 tomun neçə faizidir? Biz bilirik ki, nisbətdə hökmən eyni kəmiyyətə gətirmək lazımdır, eyni kəmiyyətə. Necə yəni? 1 ton bərabərdir. Bilirik ki, 1000 kiloqram. Yəni 1 kiloqram 1000 kiloqramın neçə faizidir soruşur. A ədədi B ədədi neçə faizidir deyəndə A-nı B-yə bölüb 100-ə vurmalıyıq. 1 kiloqramı 1000 kiloqramı bölüb 100-ə vururuq. Bunlar gedir. 10,1%, yəni 0,1%. Doğru cavab olacaq 32-də D variantı yoldaşlar. 30-cu sualda deyir ki, bax, AM orta nöqtəsi N-dir, NK-nın orta nöqtəsi M-dir, MB-nin orta nöqtəsi isə K-dır. Yəni, buradakı bütün parçalar belə desək bərabərdir. AN, A-dan N-ə uşaqlar 1 dama gəlibdir, 1-dir. NB, N-dən B-yə gəlmək üçün 1, 2, 3. 3 dama gəlir. Birin üçə nisbəti B variantı. Sonra gəlir uşaqlar bura. 34-cü sualda necə olacaq? Baxın, toplananlardan biri verilib, biri məlum deyil. Biz bunun üçün nə edirik? Toplananlardan birini tapmaq üçün cəmdən digər toplananı çıxırdıq. Yəni 9-da 50-dən çıxırıq 3,3-də 10-u. 3-də 1-i. 3,3-də 1-i düzgün olmayan kəsrə çevirək 3-də 10. İkinci kəsirin hər tərəfini 3-ə vuraq. 9-da 50, çıxılsın 9-da 30. Nəticə edir 9-da 20. A tam dövrdə A 9-da 20-dir. 20-ni 9-a böləndə 2 tam 2, 2 dövr edir uşaqlar. Yəni 2 tam dövrdə 2. Deməli, A rəqəmimiz 2-dir. 35-ci sualda deyir uşaqlar. Doğru cavab olacaq D variantı uşaqlar 34-də. 35-ci sualda isə 12-nin deyir natural bölənlərini tapın. 12-nin natural bölənləri 2-yə, 1-ə, 1-ə, 2-yə, 3-ə, 4-ə, 6-ya, 12-yə bölünür. B isə deyir, 12-dən kiçik sadə ədədlərdir. Yəni 2, 3, 5, 7, 11 uşaqlar. Bizə deyir ki, bunların kəsişməsinin elementlərinin sayını tapın. 2, 3, 2 dənədir. O da doğru cavab E variantı olacaq. Sonra gələk bura uşaqlar. Uzunluğu 48 km olan yolun 6-da 5 hissəsi asfaltlandıqdan sonra yolun asfaltlanmayan hissəsinin uzunluğunu tapın. Uşaqlar 6-da 5-i asfaltlanıbsa, deməli 6-da 1-i asfaltlanmayıb. Bizdən də qalanı soruşur deyə 48-in 6-da 1-ini tapırsınız. 6-ya bölüb 1-ə vuranda alırsınız 8. Doğru cavab olur B variantı. Və yaxud da 48-in 6-da 5-ini tapıb 48-dən yenidən çıxa bilərdiniz. Sonra gələk uşaqlar. Deməli, sual qalmadı burada. Baxaq. 36, sonra 37 bəli. Deməli, növbəti sual, baxaq 37-ci sual, həndəsə sualdır uşaqlar. Deməli, yazıbdır ki, alfa və beta 2-nin 7-yə nisbətidir. Alfa və beta uşaqlar bu formada heç nə deyil. Biz betanı gətirə bilərik bura, çünki uyğun bucaqdır. Alfa da burada oldular, qonşu bucaq. Qonşu bucaqların bilirik ki, cəmi 180-dir. 2x-lə 7x-in cəmi 180, 9x 180-ə, x bərabərdir 20-yə. Bizdən betanı istəyir deyə, yəni 7x istəyir deyə 7-ni 20-yə vururuq, 140. Doğru cavab olur C variantı. 38-də deyir ki, aşağıdakı ştrixlənmiş isə elementlərin sayına uyğun ifadələri müəyyən edin. Uşaqlar, sol tərəf A-da olub B-də olmayanlardır, sağ tərəf B-də olub A-da olmayanlar. Ona görə birinci təklif tamamilə doğrudur. A ilə B-dən, bəli, A ilə B-nin cəmindən kəsişməni çıxıblar. Bir dəqiqə, yanlış uşaqlar bu. A ilə B-nin cəmindən kəsişmənin elementlərinin sayını çıxanda bizə birləşmənin elementlərinin sayını verir. Baxın, A ilə B-nin, A və B-nin elementlərinin sayını toplayıb biz kəsişməni çıxanda elə birləşməni alırıq. Ona görə bu yanlış olacaq. 2 yanlışdır. Üstə deyir ki, birləşmədən kəsişməni çıxsaq. Bəli, birləşmədən kəsişməni çıxsaq, yalnız A-da B-də olanlar, A-da olub B-də olmayanlar və yalnız B-də olub A-da olmayanlar qalır. İkincidə isə bu bizə, ikinci düstur bizə
N A birləşir B-ni verir. Belə. Ona görə doğru cavab A yox olacaqdır D variantı. Sonra keçir öbürünə uşaqlar. Deyir ki, A tək. Bu tip suallarda uşaqlar elə yerinə rəqəmlər qoyun. Gedib daha 15-25 qoymaqdansa gətirin tək demir, A-ya 1 qoyaq, B-yə cüt demir, 2 qoyaq. A variantında AB üstü AB, yəni 1 vuraq 2, üstündə 1 vuraq 2. Bu sizə 2 üstü 2, 4 verir. B variantında 2 vuraq 1, üstə gəl 2, üstündə B, yəni yenə 2. İçəri 4, 4-ün kvadratı 16, yenə cütdür. C variantında 2 vuraq 1, üstə gəl 2, üstündə 1. Bu sizə 4 verir, yanlışdır. D variantında 1 üstə gəl 2, üstündə 1. 3 üstü 1 sizə 3'ü verir. Tək ədəddir. D variantı tamamilə doğrudur. 39 olacaq D variantı. 40-cı sualda ortaq vuruq yoxdur uşaqlar burada. Ona görə hesablamalısınız. Birinci vurmalar yerinə yetirilir və düzgün olmayan kəsirlər hökmən qarışıq ədədlər düzgün olmayan kəsirlərə çevrilməlidir. 3'ü 4'ə vurub üstə 4, bax sualdan danışıram 40-dan. 3'ü 4'ə vurub üstə 3 gələndə 15, 15-də 8 plus 6-da 13 vurulsun 26-da 3 bərabərdir. Bununla bu ixtisar yiyəcək ki, 15'ə bölürəm 1, 15'ə bölürəm 1. 1-də 2 qalır, yəni 2. Bununla bu ixtisar gedir ki, 13'ə bölürəm 1, 13'ə bölürəm 2. Eləyir 4'də 1, yəni 0,25. Nəticəmiz 2,25-dir, B variantı. 41-də. Deyir ki, deməli, baxın, AOD və BOD. Gördüyümüz kimi uşaqlar qonşu bucaqlardır. Bilirik ki, qonşu bucaqların cəmi 180-dir. Fərqini isə bu veribdir 30-dur. Tərəf-tərəfə toplasanız, betalar gedir 2 alfa 210-a, alfa bərabər 105-ə. Digəri də beta 75-dir. Bizdən AOD-nin qarşılıqlısını, yəni ona bərabər olan bucağı istəyir. Ona görə cavab olacaq 105. Doğru cavab A variantı. Sonra gələk 42-ci suala yoldaşlar. Deyir ki, baxın, qalıq bölməyə aid ümumiyyətlə şu suallar cəmi 2 dənə ola bilər. 2 dənə qayda, qızıl qaydadır. Qalıq böləndən kiçik olur. Bölünən bərabərdir, bölən vurulsun. Natamam qismət. Üzərinə gəl qalıq. Yəni, bu iki qaydadan kənara çıxmır. Deyir ki, 7-yə böldükdə. 7-yə böləndə uşaq bilməlidir ki, qalıq ola bilər 1, 2, 3, 4, 5, 6. Deyir, ədədi 7-yə böləndə natamam qismətdə 4 alınıb. Deyir ki, ən böyük natural ədədi tapın. Bu ədədin ən böyük qiymətini istəyir. Ona görə uşaqlar qalığa bacardığımız ən böyük qiyməti, yəni 6-nı qoyuram. 7 vuraq 4 üstə gəl 6, 28 üstə 6 gələndə eləcək 34. Doğru cavab olur uşaqlar B variantı. Sonra gələk 43-ə. Bu şifaid yoldaşlar qonşu bucaqların cəmi 180-dir. 180-ə 70 çıxırsa cavab olur Y variantı. Gəlin bura baxaq. 44-cü sual. 3A bərabərdir 4B-yə, o da bərabərdir 5C-yə. 3, 4, 5-ə, 3A siz nə deməkdir? Yəni 3A-dan alınan nəticə 3-ə bölünməlidir. 4B o deməkdir ki, bu ədəd, yəni bunların bərabər olduğu ədəd 4-ə bölünməlidir, 5-ə bölünməlidir. Bu şərti ödəyən ən kiçik ədəd 60-dır. Amma misalın düzlüyünə qalsa, müsbət ədədlər deyir və biz 60-ı 60K götürməliyik ya da X götürməliyik. Çünki təkcə 60 deyil bu şərt ödəyən 3-ə 4-ə 5-ə bölünən 60, 120, 180 və s. 60X deyək, tutaq ki, onda A ədədi 3-ü nəyə vuranda 60X eləyir? 20X-a. 4-ü nəyə vuranda 60X eləyir? Yəni 60-a bölünən adı alınır 15X-a. 5-i nəyə vuranda uşaqlar? 12-yə vuranda. Bizdən B üstə gələcək, A çıx B-ni istəyir. B ilə C-ni toplasanız 27X, A-dan B-ni çıxsanız 5X eləyir. X-lar gedir 27-ni 5-ə böləndə 5,4 doğru cavab Y variantı yoldaşlar. Sonra növbəti sual. Baxın, bu sualın bir başqa forması o vaxt buraxılışa düşmüş sualdır. Deməli deyir ki, A-nın bölü 3 bərabərdir 4 bölü B. 45-ci sual. Bilirik ki, orta hədlərin hasili kənar hədlərin hasilinə bərabərdir. Yəni A vur B bərabər 3 vuraq 4-ə, AB bərabər 12-yə. Söhbət natural ədədlərdən gedir. Düşünək görə uşaqlar, hansı natural ədədlər bir-birinə vuranda 12 eləyir? 1-i 12-yə, 2-ni 6-ya, 3-ü 4-ə. Yerdə qalanlar bilirik ki, vuruqların yerini dəyişəndə hasil dəyişmir, eyni şeylərdir. Bunların cəmi 13 eləyir. 2 ilə 6-nın cəmi 8 eləyir. Cəmi. 3 ilə 4-ün cəmi 7 eləyir. Bizdən cəmin ən böyük qiymətini tələb eləyir deyə 13-ü götürürük. Doğru cavab olur A variantı.
Gələk bura uşaqlar. Deyir ki, bax, 46-da. A-nın 3 elementi var. B-nin isə uşaqlar 5 elementi var və A, B-nin alt çoxluğudur. Bizdən kəsişmə ilə birləşmənin cəmini istəyir. Uşaqlar, yadınızı saxlayın. Biri digərinin alt çoxluğudursa, o zaman kəsişmə, K2BB qaydası deyirəm mən öz şagirdlərimə. Kəsişmə kiçiyi, birləşmə böyük verir. Kəsişmə enanı verəcək, birləşmə MB-ni verəcək. O da 3 plus 5 sizə nəticə 8 eləyir. İnanmırsınız, sübut edə bilərik. Tutaq ki, A çoxluğu olsun ABC, B çoxluğu olsun ABCDE. Kəsişmə uşaqlar hər ikisində olan ABC'dir. Gördüyünüz kimi kiçik çoxluğu yanağını verir. Birləşmə ilə ABCD yeni, yəni böyük çoxluğu elə B-ni verir. Ona görə biri digərinin alt çoxluğu olanda kəsişmə həmişə kiçik çoxluğu, birləşmə isə böyük çoxluğu verir. Doğru cavab olur 8. 47-də nə deyir uşaqlar? Deyir ki, A ədədi 60-ın 60% A-ya. 60-ın 60%-ni tapırsınız. Eləyir uşaqlar 60-60-a vurub 100-ə bölsəz 36. B isə 70-in 70%-dir. 70-i 70-ə vurub 100-ə bölürsünüz 49. Bizdən B minus A-nı istəyir. 49-dan 36 çıxırsınız 13. Bu sual rahat sualdır. Nə qədər belə deyək də dəyişməyə çalışsa da sual dəyişəsi bir şey deyil. Yəni qayda indi. Üstündən xətt olanda demişik mərtəbə toplananlarına görə açırsınız. AB üst xətt 10A plus B-dir. CD üst xətt 10C plus D-dir. Üstə gəl 9, bərabərdir 8 çıx 9D. 9D-ni göndərirəm sola. Baxın, 10A yerində qalıb. B ilə 9B-ni toplayanda 10B. C qalıb yerində. D-ni bu tərəfə keçirəndə D-nin üstə 9D gələndə uşaqlar 10D eləyir 80. Hər tərəfi 10-a bölsəz, A üstə gəl, B üstə gəl, C üstə gəl, D olacaq 8. Sonra 49-a baxaq yoldaşlar. Deyir ki, uyğun tərəfləri perpendikulyar. Uşaqlar, bilirik ki, uyğun tərəfləri perpendikulyar olan bucaqlar ya bərabərdirlər, ya da cəmləri 180-dir. Deyir ki, 7-8 nisbətindədir. 7-8 nisbətindədirsə bərabər deyil, cəmləri 180-dir. 7x, 8x 180, 15x 180, x bərabərdir 12. 7x 84, 8x 96 eləyir. Bizdən kiçik istədiyi üçün 84-ü qəbul edirik. Bu səhifədə bitdi, düzdürmü? Gələ indi bura. Bunu yazan çox belə savadlı bir oğlandır. 3 sualda səhv edib deməli. 52-də, 50-də və 38-də təəssüf. Həmçin savadlı uşaqların bəlası oldu da. Daha da asan suallarda səhv edirlər. 50-də uşaqlar baxın. 12 tam, bax. Danışmışıq ki, mötərizənin içində dövrdəkilərin sayı qədər məxrəcə 9 yazılır. 3-dən 9, dövrə qədərkilərin sayı qədər 0. Yuxarıda isə 3456 çıx dövrə qədər ki, yəni 3. Üzərinə gəl, 87 tam, 3 dənə 9, 1 dənə 0, 6543 çıxılsın 6. 12 tam, 9990-da 3453 plus 87 tam, 9990-da 7, 3, 6537 uşaqlar bərabərdir. 87 ilə 12 toplanır, tamlar 1, 99 tam. Məxrəcimiz olduğu kimi qalır, çünki eynidir. Sürətləri toplayaq. 0, 1 yadda, 8 ilə 3 topladım, 8, 1 yadda 0 var idi. 0, 9. Düzdürmü yoldaşlar? Düz topladıq. 3453, üstə gəl 6537, 0, 1 yadda. 8, 1 də yadda 9, səhv toplamışıq, 9, 9. Eləyir 9990. Bunlar ixtisar gedir 1, 99 üstə 1 gəlirik, 100 tam. Bu cür olmalıydı uşaqlar. Sonra uşaqlar 51-ci suala baxaq. 51-ci sualda isə bizə deyir ki, AOC düz bucağı, OD isə bunun tənböləndir. OD tənböldür, yəni 45, 45 düşür uşaqlar. Deyir, OY isə AOD-nin tənböləndir. Bunu da tənbölsə 22, 15, 22, 15 düşür uşaqlar. Bizə deyir ki, COY bucağını tapın. 62, 15 ilə 45 toplayırıq, 67, tam onda 5. Doğru cavab bu cür olmalıdır. Sonra gələk baxaq 52-ci suala. Baxın uşaqlar, birinci kutu və ikinci kutudan gedir söhbət. Deyir ki, birinci kutudakı kürəciklərin 30%. Mən bilmirəm axı birinci, ikinci kutuda nə qədər var. Birinə x deyirəm, birinə y.
Cəmi isə x plus y olur. İndi görün nə deyir? Deyir, birincinin 30%, x-in 30%, ağ kürəcikdir, y-in isə 60% ağ kürəcikdir. Bu iki qutudakı bütün kürəciklərin, yəni cəmin isə 55% deyir ağ kürəcikdir. Toplayıb buna bərabərləyəndə bərabər olmalıdır. Hər tərəfi 100-ə vursaq bunlar gedir. 30x üstə gəl 60y bərabərdir 55x üstə gəl 55y. X-ları çıxırıq bir-birindən 25x, y-lərimizin fərqi 5y. Olur yoldaşlar bu cür. Hər tərəfi 5-ə bölsə y bərabər 5x. Deməli, birinci qutuda nə qədərdirsə, ikinci qutuda bunun 5 qatı kürəcik var. Bizə deyir, birinci qutuda olan ağ kürəciklərin, birinci qutuda olan kürəciklərin demir uşaqlar, ağ kürəciklərin ümumi. Yəni, x-in 30%, 0,13x. İkinci kürəcikdə olan, ikinci qutuda daha doğrusu əstəğfurullah, olan ağ kürəciklərin, baxın uşaqlar, ikinci qutu 5x-dir, onun 60% ağdır. 5-in 60%-ni tapırıq. Elir 3x. Neçədir faizdir? Yenə deyirəm, demir birincidəki, ikincidəkinin neçə faizdir. Deyir ki, birinci kürəcikdə olanların ağlarının neçə faizi, ikinci kürəcikdə olan ağların neçə faizini təşkil edir. Ona görə ağları tapmalıyıq. X-i 5x-a yox. 0,3x-i 3x-a bölüb 100-ə vurmalıyıq uşaqlar. Deməli, bunlar gedir 30, 10 3-ə böləndə 10% eləyəcək nəticəmiz. Sonra gələk bura. Baxın, deməli, vuruqlar burada qeyd olunub. Bir dəqiqə. Tərəfə keçirsək daha yaxşı olur. Görməyimiz baxımından. Uşaqlar, baxın, A narıncı rəng olandı, B isə yaşıl rəng olandı. Baxın, 2-dən burada göstərilən sayda üstün üzr olan. 2-dən 5 dənədir. Belə də yaza bilərsiniz, sayla da yaza bilərsiniz, fərq yoxdur. 3-dən isə A-da 4 dənədir. B-də 2-də 3 dənədir. 3-dən isə uşaqlar 7 dənədir. Bizdən əbob istəyir. Əbob bilirik ki, ortaqların hasilidir, düzdürmü? Baxın, hər ikisində var 2, 2, 2, başqa 2 yoxdur. 3, 3, 3, 3. Yəni 8 vur 81, 648 olacaq doğru cavab. Ya da ki, qüvvət formasında yazsaq. 2-dən birində 5 dənə, birində 3 dənədir. 3-dən birində 3 dənə, 3-dən bir dəqiqə, birində neçə dənədir? 3-dən birində 4 dənədir, birincidə 4 dənədir, ikincidə 7 dənədir. Əbobda uşaqlar ortaq olanlardan həmişə kiçik götürülür. Məsələn, 3 dənə bunda 2 var, 5 dənə bunda var. Təbii ki, hər ikisində ola biləcək maksimum say 3 dənə də ortaq. 2 üstü 3, elə buraq 3 üstü 4 götürə bilərdiniz birbaşa. Sonra gələk yoldaşlar bura. Yoldaş biraz burada şəkilləri korlayıb, yanına görə belə yazaq. Bizdən buranı istəyir. Uşaqlar, düz xəttdən gedirsə söhbət, düz xətt sonsuzdur. İstədiyimiz qədər biz bunu uzada bilərik. Baxın, mən bunu uzadıram. Bura 20 dərəcədir. Bura 80 dərəcədir. Bizdən buranı soruşur. Bunu uzadaram. Bura 20-dirsə, daxili çarpaz bucaq olduğu üçün bura 20 olur uşaqlar. Bura 80-dır. Üst bucağın xarici bucağı, özünə qonşu olmayan daxillərin cəmi də 80-dan 20 çıxıram 60, 60-ın qonşusu 120. Qamma bucağı da, əgər şəkil yenə deyirəm, uşaq düz göstəribsə bizə, kör bucaqdır buradakı, o da bizə 120 dərəcəni verir. İndi gələk bura uşaqlar. Belə bir sualdır. Bura deməli 90-dır uşaqlar, bura 90-dır. Bu bucağı bizdən istəyir. Yenə baxın, söhbət düz xəttdən gedir, düz xətt sonsuzdur. Mən uzadıram, uzadıram. Bura 150-dirsə, paralel düz xəttin kəsənlə əmələ gətirdiyi bucaqlara görə bura uyğun bucaq 150 olacaq. 150-nin qonşusu isə 30-dur. Üç bucağın xarici bucağı özünə qonşu olmayan daxillərin cəmidir. 30 ilə 90-ın cəmi 120 eləyir. Deməli, beta bucağın 120-dir. Suallar uşaqlar bitdi. Hamınıza uğurlar. İnşallah ki, daha da yaxşı nəticələr əldə edəsiniz növbəti imtahanlarda.